92-ci ilin, 93-cü, 94-cü illərin şəhidlərinin qanı yerdə qalmadı. Və bugün mənim həm kədərli günümdür, həm sevinçli günümdür. Kədərli günüm odur ki, demək 92-ci ildə də mən Laçın rayonundan tək çıxmışam. Sevinçli günüm odur ki, bugün torpaqlarımız bütövləşib, bugün şəhidlərimizin qanı yerdə qalmayıb. Azərbaycan torpağı azaddır. Laçın bugün azaddır. Fəxr eləyirik ki, bizim İlham Əliyev kimi prezidentimiz var. Torpaqlar azad oldu. Bu azad olmanın əsas səbəbkarları bizim şəhidlərimizdir. Onların qanı ilə suvarılmış torpaqlarımızdır, Qarabağ torpaqlarımızdır. Allah onlara qəni-qəni rəhmət eləsin. Onların ailələrinə səbr versin. Onlar bizim başımızın tacıdır, uzalığımızdır. Qazilərimizə Allah can sağlığı versin. Bu müharibənin aparılmasına böyük ürək risk lazımdır. O riski yalnız bizim prezidentimiz öz boynuna götürdü, Ali Baş Komandan kimi. Məcburi köçkün idi, indi Laçın sakiniyik. Prezidentimiz sağ olsun, bizi öz torpaqlarımıza qaytardı. Minnətdarıq prezidentimizə, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə sağlamlıq versin.